Salam hörmətli tamaşaçılarımız. Muğan TV-nin efirində günün əsas xəbər buraxılışını istəyirsiniz. Əvvəlcə bəzi başlıqlarla tanış olaq. 3 qurum əməliyyat keçirdi. Kərimə dövləti qurmaq istəyən dəstə tutuldu. İrandan Azərbaycana 11 kilogram narkotik keçirilməsinin qarşısı alınıb. Dini komitənin sədri 118 din xadimi işdən uzaqlaşdırılıb. Dəhşətli qəzada ölənlər bu musiqiçinin ailə üzvləridir. Abşeronda evdən 12 min manatlıq qızıl və 2 min manat pul oğurlanıb. Hacıqabul sakinindən yarım kilograma yaxın narkotik götürülüb. Rusiya ordusu Donetski atəşə tutub, 5 mülkü şəxs ölüb, 9 nəfər yaralanıb. Minskdə MDB ölkələri müdafiə nazirliklərinin nümayəndələrinin görüşü keçirilib. Finlandiya hökuməti istefa verib. İndi isə daha ətraflı. 3 qurum əməliyyat keçirdi. Kərimə dövləti qurmaq istəyən dəstə tutuldu. Daxili İşlər Nazirliyi, Dövlət Təhlükəsizliyi Xidməti və Baş Prokurorluq əməkdaşları bir qrup şəxsin İran xüsusi xidmət orqanları tərəfindən maddi maraq müqabilində və dini təbliğat yolu ilə ələ alınaraq ölkə ərazisində sabitliyin pozulması istiqamətində törədəcəkləri cinayət əməllərinin qarşısının alınması məqsədi ilə birgə xüsusi kompleks əməliyyat tədbirləri həyata keçirib. Bu barədə hər 3 dövlət qurumu birgə məlumat yayıb. Müəyyən edilib ki, İranda yaşayan həmin ölkənin xüsusi xidmət orqanları ilə əməkdaşlıq eləyən Ruhullah Axundzadə və Bəxtiyar Bayramov, Tərtər rayon sakini Arif Cümşudovu şinikləndirici vədlər müqabilində ələ alaraq ona ölkə ərazisində silahlı ixtişaşlar törətməkdə, hakimiyyətin ələ keçirilməsi və Azərbaycanın konstitusiya quruluşunun zorla dəyişdirilməsi yolu ilə şəriət qanunları ilə idarə olunan Kərimə dövlətinin qurulması məqsədi ilə müqavimətçi dəstə yaratması barədə tapşırıqlar veriblər. Arif Cümşudov verilmiş tapşırıqlar əsasında ətrafında olan dini radikalizmi təbliğ edən tanışları Tərzan Qaraşov, Sənan Məmmədov, Xəqani Məmmədov və İqbal Axundovu bu işə cəlb eləyib. O, yaşadığı evdə mütəmadi olaraq təşkil etdiyi gizli yığıncaqlarda Ruhullah Axundzadə və Bəxtiyar Bayramovun göstərişlərini həmin şəxslərə çatdırıb. Dəstə üzvləri əlavə şəxslərin də cəlb edilmələri istiqamətində fəaliyyətlər göstərərək bu barədə Ruhullah Axundzadəyə məlumat veriblər. Bundan başqa Ruhullah Axundzadə Bakı şəhər sakini Anar İsayevi də əməkdaşlığa cəlb eləyərək ona da ölkə ərazisində ixtişaşların törədilməsi yolu ilə Kərimə dövlətinin qurulması üçün müqavimətçi dəstə təşkil etməyi tapşırıb. Ruhullah Axundzadə yüksək maddi gəlir, silah və digər bütün lazımi dəstəyin veriləcəyini vəd edərək təşkilatlanmaları və birgə fəaliyyət göstərmələri məqsədi ilə Anar İsayevi Arif Cümşudovla tanış eləyib. Saxlanılan şəxslər özlərini cəmiyyətdə dindar kimi qələmə verərək, sosial şəbəkələr üzərindən eləcə də insanların toplaşdığı mərasimlərdə İran və dini radikalizm lehinə təbliğat apararaq, Azərbaycanda formalaşmış tolerantlıq ənənələrinə xələl gətirmək üçün xaricdən aldıqları tapşırıqları yerinə yetiriblər. Dəstə üzvləri eyni zamanda İrandan məqsədli şəkildə göndərilən narkotik vasitələrin satışını təşkil eləyərək, əldə etdikləri külli miqdarda pul vəsaitinin məhz Azərbaycanda dini radikalizmin təbliğinə və digər pozuculuq fəaliyyətlərinin maliyyələşməsinə sərf eləyiblər. Bu istiqamətdə əməliyyat axtarış və istintaq tədbirləri davam etdirilir. Qaz kimi uçdular, toyuq kimi düşdülər. İrandan Azərbaycana 11 kilogram narkotik keçirilməsinin qarşısı alınıb. İrandan Azərbaycana 11 kilogram narkotik keçirilməsinin qarşısı alınıb. Bu barədə Dövlət Sərhəd Xidmətinin mətbuat mərkəzindən məlumat verilib. Qeyd olunub ki, aprelin 5-də saat 22:10-da Horadiz Sərhəd dəstəsinin xidməti ərazisində Dövlət Sərhəd Xidməti və Dövlət Gömrük Komitəsinin əməkdaşlarının birgə keçirdikləri tədbirlər nəticəsində ümumi çəkisi 11 kilogram 300 gram narkotik vasitənin və 1000 ədəd metadon M40 psixotrop həblərinin qaçaqmalçılıq yolu ilə İrandan Azərbaycana keçirilməsinin qarşısı alınıb. Fakt üzrə əməliyyat istintaq tədbirləri davam etdirilir. Dini komitənin sədri 118 din xadimi işdən uzaqlaşdırılıb. 118 nəfər din xadimi işindən uzaqlaşdırılıb. Bunu dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı jurnalistlərə açıqlamasında deyib. Komitə sədrinin sözlərinə görə məscidlərə təyinatların verilməsi səlahiyyəti komitəyə keçəndən sonra ölkəmizdə təhsil almış dövlətimizin maraqlarını qorumağa qadir olan 120-yə yaxın din xadimi təyinat alıb. 118 nəfərsə işindən uzaqlaşdırılıb. Dəhşətli qəzada ölənlər bu musiqiçinin ailə üzvləridir.
Dünən saat 15:45-də Ələt Astara magistralının Salyandan keçən 26-cı kilometrliyində baş vermiş dəhşətli qəzada ölənlərin sayı 4-ə çatıb. 2001-ci il təvəllüdlü Dadaşov Əli Səfail oğlunun idarə etdiyi KAMAZ markalı 42 BM 084 dövlət qeydiyyat nişanlı yük avtomobili ilə yolun kənarında dayanmış Hyundai Accent-i vurması nəticəsində ağır yaralanan 2020-ci il təvəllüdlü Bağırov Bayxan Bayramoğlu da aldığı xəsarətlərdən xəstəxanada ölüb. Qəza nəticəsində 72-ci il təvəllüdlü Bağrova Dilarə Ramil qızı, 60-cı il təvəllüdlü Muradova Mirsəkinə Mirqiyam qızı və 75-ci il təvəllüdlü Hüseynova Elnurə Adil qızı isə hadisə yerindəcə ölüb. Avtomobildə olan digər sərnişin 71-ci il təvəllüdlü Ağayeva Xannənə Qabil qızı, sürücülər Hüseynov Elxan Ramiloğlu və Dadaşov Əli Səfailoğlu isə xəsarət alıblar. Faktla bağlı Baş Dövlət Yol Polisi İdarəsinin yol nəqliyyat hadisələrinə dair işlər üzrə istintaq və təhqiqat şöbəsində cinayət işi başlanaraq istintaq aparılır. Qeyd edək ki, qəzada həlak olanlar tanınmış sintezator ifaçısı Bayram Bağırsoyun ailə üzvləridir. Dilarə Bağrova onun anası, 3 yaşlı Bayxan isə onun oğludur. KAMAZ'ın 22 yaşlı sürücüsü Əli Dadaşov isə vətən müharibəsi qazisidir. O, müharibədə iştirakına görə Şuşanın azad olunmasına görə, Suqovşanın azad olunmasına görə cəsur döyüşçü və digər medallarla təltif edilib. Bildirilir ki, qəzaya düşən Hyundai Accent-də olan şəxslər Neftçaladan Bakıya yas mərasiminə gəlirmiş. Belə ki, avtomobildə olan sərnişinlərdən Mirsəkinə Muradovanın qardaşı vəfat edibmiş və qohumlar paytaxta yas mərasiminə yola düşüblər. Qəza da həmin vaxt baş verib. Allah rəhmət eləsin. Abşeronda evdən 12 min manatlıq qızıl və 2 min manat pul oğurlanıb. Abşeronda evdən 12 min manatlıq qızıl və 2 min manat pul oğurlanıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, Abşeron rayon polis idarəsi əməkdaşlarının daxil olan məlumat əsasında keçirdikləri əməliyyat tədbirləri nəticəsində Ceyranbatan qəsəbəsindəki evlərin birindən 2 min manat pul və dəyəri 12 min manatdan çox olan qızıl zinət əşyalarını oğurlamaqda şübhəli bilinən qəsəbə sakini Nəsir Nəsirli saxlanılıb. Abşeron rayon polis idarəsində araşdırma aparılır. Hacıqabul sakinindən yarım kilograma yaxın narkotik götürülüb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan regional qrupundan verilən məlumata görə, Hacıqabul rayon polis şöbəsinin əməkdaşları tərəfindən rayon ərazisində narkotik vasitələrin qanunsuz dövriyyəsinin qarşısının alınması istiqamətində keçirilən əməliyyat tədbirləri nəticəsində rayon sakini eyni əmələ görə əvvəllər də məhkum olunmuş Şahin Nəcəfov saxlanılıb. Şöbə əməkdaşları tərəfindən həmin şəxsin üzərinə keçirilən baxış zamanı təmiz çəkisi 490 qram olan marixuana aşkar olunaraq götürülüb. Faktlarla bağlı Hacıqabul rayon polis şöbəsində cinayət işi açılıb, araşdırmalar davam etdirilir. Dünya xəbərlərinə keçid alırıq. Rusiya ordusu Donetski atəşə tutub, 5 mülki şəxs ölüb, 9 nəfər isə yaralanıb. Rusiya ordusu ötən gecə Ukraynanın Donetsk vilayətini atəşə tutub. Bunu Donetsk Qərbi Administrasiyasının rəhbəri Pavel Kirilenko Telegramda yazıb. O bildirib ki, hadisə nəticəsində 5 nəfər mülki şəxs ölüb, 9 nəfər yaralanıb. Kirilenko itkilərin sayının dəqiqləşdirildiyini söyləyib. Bəli, Rusiya Ukraynaya dırnaq arasında sülh gətirir. Minskdə MDB ölkələri müdafiə nazirliklərinin nümayəndələrinin görüşü keçirilib. Bugün Belarusun paytaxtı Minsk şəhərində MDB ölkələrinin müdafiə nazirlərinin nümayəndələrinin iclası keçirilib. Bu barədə Belarus Müdafiə Nazirliyindən bildirilib. Toplantıda qarşılıqlı maraq doğuran məsələlər müzakirə olunub. İclas 2 gün davam eləyəcək. Xatırladaq ki, MDB 91-ci ildə yaradılıb. Birliyə Azərbaycan, Rusiya, Belarus, Qazaxıstan, Qırğızıstan, Moldova, Tacikistan, Türkmənistan, Özbəkistan və Ermənistan daxildir. Finlandiya hökuməti istefa verib. Finlandiyada hökumət istefa verib. Başnazir Sanna Marin hökumətin istefası ilə bağlı qərarı ölkə prezidenti Sauli Niinistöyaya təqdim edib. Nazirlər kabineti yenidən formalaşdırılana qədər hökumət vəzifələrini yerinə yetirəcək. Qeyd edək ki, Marinin rəhbərliyi etdiyi Sosial Demokrat Partiyası aprelin 2-sində keçirilən parlament seçkilərində məğlub olub. Bundan sonra hökumət başçısı istefa verəcəyini açıqlayıb. Sonda isə haqqında məlumata nəzər salaq. Bakıda və Abşeron yarımadasında aprelin 7-sində hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, gün ərzində əsasən yağmursuz keçəcəyi gözlənilir.
Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, lakin gecə və səhər bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Şimal qərb küləyi əsəcək. Havanın temperaturu gecə 7-10, gündüz 15-19 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə sabah havanın ara bir yağıntılı olacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Axşama doğru yağıntılar tədricən kəsiləcək. Bəzi yerlərdə ara bir duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 8-11, gündüz 16-21 dərəcə isti olacaq. Belə əziz izləyicilərimiz, bugünlük bu qədər. Sabah eyni vaxtda görüşərik.